Happy birthday to you. Happy birthday to you. Happy birthday. Təbriklər. Lalələrdə sizə möhkəm can sağlığı, xoşbəxtlik, uzun ömür arzuları. Doğum gününüz mübarək. Lalə müəllimə, sizə acil münasibəti ilə təbrik edirəm. Uzun ömür, can sağlığı arzulayıram. İşlərinizdə uğurlar. Mən də təbrik edirəm. Ad gününüz mübarək. Sizə can sağlığı, uzun ömür. Öpürük sizi. Təbriklər. Lalə müəlliməyə həmişə mənim ürəyimdə simpatiya olub. Lalə müəllimə çox ağıllı qadındır, istedadlı qadındır, düzgün analiz edən qadındır və gözəl qadındır. Onu mən təbrik edirəm. Allah onun ürəyində olan bütün arzuları, onsa arzular tükənməz olur. Arzuları Allah ürəyinizə həmişə həyata yetirsin inşallah. Təbrik edirəm. Lalə xanım, sizi təbrik edirəm. Sizə can sağlığı arzulayıram. Neçə gözəl belə sağlıqlı yaşlar keçirəsiniz. Дорогая, любимая Лала ханым, поздравляю вас с днем рождения. Желаю вам здоровья, женского счастья, всего того, чего вы желаете себе. Целую вас. Təbrik edirəm. Allah can sağlığı uzun ömür versin. Ürəyinizin arzularını çatasınız. Lalə müəllimə, sizi təbrik edirəm ürəkdən. Can sağlığı, işlərinizdə uğurlar arzu edirəm. Əzizimiz Lalə müəllimə, sizi ad gününüz münasibətində təbrik edirəm. Sizə uzun ömür, can sağlığı arzu edirəm. Uzun illər bizlə işləyəsiniz. Sizi çox istəyirəm, öpürəm. Əzizimiz Lalə müəllimə, sizi yubileyiniz münasibətilə təbrik edirəm. Sizə sağlıqlı, ruh yüksəkliyi dolu bir ömür yaşamağı arzu edirəm. Qoy pedagoji fəaliyyətiniz də uğurla davam etsin. Лалочка, поздравляю тебя с таким знаменательным событием, с юбилеем. Желаю тебе, в первую очередь, здоровья, всех благ, благополучия. И главное, терпение в нашем нелегком труде. Әзізіміз Лала, мен сені тәбрик әдерім. Үрәкден, сені жан сағылы, ұзын өмір арзулайрам. Дейлер ки, евин хазайни яхшы оланда, Hər şey yaxşı olur, evlatlar da yaxşı olur, bütün işlər də yaxşı olur. Bizim də xəzəyikamız sənsən. Allah sənə can sağlığı versin, uzun ömür versin, həmişə bizlə olasan. Çox sağ ol. Lalə, mən səni təbrik edirəm. Allah sənə can sağlığı versin, uzun ömür ailə ilə birlikdə. Bundan sonra da belə gözəl qalasan, qəşəng qalasan, həmişə bizim başımızın üstündən əsir eləməsin Allah səni. İşin, gücün üstündə başında olasan, məktəbimizdə də həmişə səni görək. Lalə müəllimə mənim üçün təkcə müəllim yoldaşı deyil. O çox böyük mütəxəssis hesab edirəm, gözəl musiqiçi hesab edirəm onu. Və lazım gəldikcə mənim üçün ondan çox məsləhətlər almışam. Uzun ömür arzulayıram, can sağlığı arzu edirəm. Uzun müddət işləsin, çalışsın və öz biliklərini gənc nəslə çatdırsın. Təbrik edirəm. Hə, mənim əzizim, sirdaşım, dostum, bacım, bir tanəm Lalıçqam mənim. Mənim Lalabalam. Sən ürəkdən təbrik edirəm. Ən əsas sənə can sağlığı arzu edirəm. Ən əsas qalanların özümüz bilirikdə nə arzulayırıq bir-birimizə. Ürəkdən öpürəm. Həmişə ailənlə olasan, nəvələrinlə, balalarınla. Öpdüm. Əzizimiz Lalə xanım. Mən də sizi ürəkdən təbrik edirəm. Sizə can sağlığı, uzun ömür, həmişə belə cavan qalmaq, kollektivinizin başında olmağı arzulayıram. Lalə xanım, mən sizin ad gününüzü ürəkdən təbrik edirəm. Hər şeydən əvvəl sizə möhkəm-möhkəm can sağlığı arzulayıram. Arz edirəm, nəvə toyu görəsiniz, bizə də o ömrü Allah versin, biz də sizin nəvələrinizin toyunda iştirak edirik, sizi çox, həqiqətən çox sevirəm. Nə yaxşı ki, bir yerdə işləyirik bu neçə illərdə. Öpürəm sizi. Əzizim Lalə, mən səni 25 ildən artıqdır tanıyıram və tanımağıma peşman deyiləm. Nə yaxşı ki, həyatda sənin kimi
mehriban insanlar var, səmimi insanlar var. Mən səni iş həyatımda tanısam da, amma özümə doğma bacı bilmişəm. Çünki mən səni bacımın vasitəsilə tanımışam, doğma bacım qədər səni sevirəm. Sənin həm insanlığına, həm mədəniyyətinə, savadına hörmət edirəm. Bu hörməti də sən özün qazanmışsan. Əziz bacım, 100 yaşa, var ol. Nəvələrinlə, övladlarınla, ailənlə hər zaman xoşbəxt günlər yaşayasan, Allah sənə nəticə qismət eləsin. Yaşadığın ömrü sağlıqlı yaşa. Bundan sonraki ömrün daha parlaq olsun. Öpürəm səni, əziz bacım.